2016-cı ildə Tovuzda əkin sahələrində artım olub. Rayonda kənd təsərrüfatına yararlı torpaq sahəsi 106.342 hektardır. Rayonda yaradılmış əlverişli mühit, yeni iqtisadi şəraitə uyğun nəzərdə tutulan tədbirlər iri kənd təsərrüfatı məhsulları istehsal edən təsərrüfatların yaranmasına səbəb olub. Bu təsərrüfatlarda taxıl, üzüm, kartof, yer kökü, şəkər, çoğunluğu, bostan bitkiləri və digər kənd təsərrüfatı məhsulları yetişdirilir. Cari ildə kənd təsərrüfatı sayəsində məhsul buraxılışı 7,4% artıb. 11.554 hektar sahədə dənlər əkilib, 39.587 ton məhsul götürülmüşdür. Taxılçılıq 2017-ci ilin məhsulu üçün artırılaraq 24.060 hektarda taxılçılıq əkilmiş. 2016-cı ildə Tovuz rayonunda 8.197 hektar sahədə kartof əkilmiş. Həmin sahələrdən 178.635 ton kartof götürülmüşdür. 2016-cı ildə 1669 hektar sahədə tərəvəz əkilmiş. Həmin sahələrdən 37.014 ton tərəvəz toplanmışdır. İxras yönlü məhsulların artırmaq üçün yeni müasir bağların salınması nəzərdə tutulmuşdur. 2016-cı ildə Tovuz rayonunda 2500 ton xurma, 72 ton gilas, 70 ton şaftalı, 40 ton ərik məhsulu ixrac xarici ölkələrə ixrac olunmuşdur. Ümumilikdə 932 hektar məhsul verən bağlardan 15.940 ton məhsul götürülmüşdür. Cəbir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.